Ceyhun Qala bu həftə açıqlamaları ilə gündəmi zəbt edəcək. Bəstəkar müğənnidən gözlənilməz addım. Bəstələdiyim mahnılar var. Aygün Kazımova, Ədalət Şükürov, Röya Ayxan, Günay İbrahimli. Hamısını qoyacağım mahnıların qarşıma. Baxacağım ki, hansı mahnıma müğənni biraz biganə yanaşıb. Mən istəyirəm bu mahnıları özüm oxuyum. Yenə bəstəkar, yenə müğənni olayı. Bəs görəsən məşhurun bu addımına səbəb nədir? Niyə mənim mahnılarım batmalıdır ki? Mənim mahnılarım mənim sərvətimdir. Ceyhunun ilk hədəfi Röya oldu. O, bəstələdiyi mahnısına klip çəkdirməyən əməkdar artistdən inci düşdü. Mahnı fit oldu, klip çəkdirmədi. Klip çəkdirsəydi, nə olardı ki? Klip çəkdirdiyi mahnıları mənim mahnımdan artıq deyil ki, güclü də deyil heç. Özə pulla satmamışam. Odur ki, ürəyimi artıq Ceyhunun ifasında eşidəcəksiniz. Dönmə, daha geri dönmə. İndi mən sayıram sənsiz illəri. Sevgi verdim, aldım əlimdən. Ürəyim, ürəyim. Ceyhun Qala əlinə balta alıb keçdi Niyama. Niyam Səlami mənim mahnımı aldı. Atam, atam deyə deyə, atam, atam bu deyə deyə başımı bişirdi, mahnımı aldı. Pulla satmamışam, ona hədiyyə etmişəm. Xoşum gəlir onu oxumağından. Klip çəkdirmədi. Ondan sonra 1000 dənə mahnı oxudu. Bəstələrinə klip çəkməməsi Ceyhunu yaman küstürüb şov biznesdən. Ümumiyyətlə, bugün ifaçının ürəyi doludur. Müğənni mənim yanıma gəlir mahnı almağa, deyir neçəyə satırsan mahnını. Deyirəm, məsələn, 5000 azeynə. Məndən mahnını almır, gedir bir başqasından ucuz alır, bir dənə klip çəkdirir, 10000-ə qədər pulu çıxır, mahnı da tutmur. Ceyhun haqqında son günlər Qala qrupundan ayrıldığı, daha rəhbərlik etmədiyi deyilir. Mənə zənglər gəlir ki, Ceyhun, sən Qala qrupu fəaliyyət göstərmir. Biz fəaliyyətdəyik, işimizi də genişləndirmişik. Hətta Qala ansamblımı, Qala qrupumu genişləndirmişəm, musiqiçilərimi. Rast gəldim bugün mən sənə sakit gecəni. Ulduzlar baxırdı mənə, o sənin gözləri. Çalışqan müğənni bu açıqlamaları studiyada. Aylar öncə oxuduğu mahnının yeni versiyasını hazırlayarkən görüntülədik. Aranjuman Rəşad Hüseynov, sözlər özümə aiddi, Mix Master Yaşar Baxır. Lap əvvəldən, axıra kimi hər şeylə maraqlanırdı ki, necə olacaq mahnı, necə. Səni gözlərinlə, xoş sözlərinlə xatırlara. Hər axşam sənin səsin duymasam canım yatmaram. Danış özündən bir də özündən çox darıxıram. Darıxıram bir də səni arzularam. Bu ifa bizə Mustafa Cecelinin mahnısını xatırladı. Səmimi deyim, mən birinci dəfə də eşitirəm bu mahnını. Dünyanın bütün sabahları çəkib gitti sənlə bərabər. Dünyama bir sabah hoş geldin, değişti hayatım, dindi sevgim. Kalbimin sırrını senle böldüm. Sevgi nedir, indi bildim. Bu da səs-küylü açıklamaları ile yanaşı, işleri ile de gündemde kalan Ceyhun Qala.